Eşk olsun, bravo. Gürültülü alkışlar gelir. Daha da gürültülü. Üreyden bir güzel alkışlar gelsin Zahid kardeşimizin şerefine. Zahid çok sağ ol. Parmaklarım var olsun, nefesim var olsun. Derin teşekkürümü bildiririm. Hele tabii ki mekandayız, meclisteyiz. İnşallah ki meclisimizin ömrü de olsundu. Güzel musiqiler de var. Ben her birinize musiqi kadar ömür arzulayacağım. Aziz doğmalar, aziz yakınlar. Ve tabii ki növbəti musiqi hediyesini tabii ki misafirimiz, aziz qonağımız, bizim değerli sənətçimiz Türk dünyasında öz sənətiyle, öz ifasıyla yeterince tanınan Savaş kardeşimizin şerefine bir güzel alkışlar gelsin. Ve Savaş Bey, meydan sizde, buyurun. Tabii ki ben güzel salistlerimizden xahiş edirəm. Söz verildiği halda, yani üreyle, geniş formada, yani temkinle heç vaxt tələsdirmirik. Geniş formada öz ifalarınızı göstərə bilərsiniz. Buyurun. Thank you.
Thank you.
möhtəşəm ifa belə olur. Dərin təşəkkürümüzü bildiririk. Bəlkə alqışları yüksək eləyək, biraz da. Savaş bəy, dinləklərim, var olun. Can sağlıq arzu eləyirəm. Barmaqlar var olsun, əllər var olsun. Dərin təşəkkürümü bildirirəm. Ona palajınadır. Nə qədər lazımdır özdə. Allah var eləsin. Bu da ürəyin böyüklüyüdür. Can sağlıq arzu eləyirəm, vallahi. Ecazkar musiqi, ecazkar ifa buna deyirlər. İndi təbii ki, mənə elə gəlir ki, hamımız bu musiqi halına gəldi artıq. Can sağlıq arzu eləyirəm və mən onu qeyd edeyim ki, əziz doğmalar. Yəni, bizdə bəy qardaşım Vüsal bəyin özünün arzu ilə, istəyi ilə xüsusi proqramlaşmış halda məclisimizi inşallah ki, idarə eləyəcək. Mən indi istəyərdim öz ifasını bizlərə təqdim eləyəcək gəncəmizin fəxri olan, gəncəmizin sevimlisi olan, tək Bakımızda yox, bütün Azərbaycanımızda öz sənəti ilə, öz qarmon ifası ilə həmişə seçilən Mail müəllimi mən böyük məmuliyyətlə dəvət eləmək istəyirəm. Qulyev, çox xahiş edirəm. Mail müəllimdən rica eləyirəm, Mail müəllim, çox xahiş edirəm. Bugün elə gündür ki, elə gözəl gündür ki, bugün maşallah olsun. Vüsala mən dərin təşəkkürümü bildirirəm. Vüsal bugün bura elə musiqçilər dəvət eləyib, elə gözəl qardaşlar dəvət eləyib ki, bugün ən azından mənim bir yaxşı sözüm var ki, ömür gün səhifələrimizə qızıl hərflərlə yazılası bir gündür inşallah. Mail müəllim, Qulyev, çox xahiş edirəm. Geniş şəkildə, böyük şəkildə ifa anı, ifa zamanı sizin ixtiyarınızdadır. Buyurun. Thank you.